dəfələrlə icra hakimiyyətinə şikayətə getmişəm, demişəm. Hələ də gözləyirəm, gene də gözləyirəm, bax fəsad yoxdur, heç bir nəticəsi yoxdur. Kanalımıza müraciət edən Ağdam rayon sakini İsmailov Nərman deyir ki, onun evinə ermənilər tərəfindən atılan top mərmisi düşərək evi yararsız vəziyyətə düşüb. Məsələ ilə bağlı adiyyatı qurumlara müraciət etsə də, bugün sabah düzələcək deyirlər, lakin hələ düzələn heç nə yoxdur, şikayətçi deyir. Maraqlıdır, ölkə başçısı İlham Əliyev o qədər vəsait ayırır ki, müharibədən ziyan dəymiş evlərə yardım göstərilsin. Bəs görəsən nəyə görə rayonlardan bu mövzular kontekstində çox saylı şikayətlər alırıq və bəzən də sual edirlər bizə ki, nədən yardım göstərilmir bizlərə? Vallah adam tapa bilsək, biz o sualı vermək istərdik adiyyatı qurumlara. Ümid edirik ki, tez bir zamanda adiyyatı qurumlar məsələ ilə bağlı bir tədbir görəcəklər. Mən İsmailov Nərman, Ağdam rayonu Sarcal kənd sakini, hal-hazırda Sarcalda yaşayıram. İkinci vətən müharibəsi başlananda ermənilərin atdığı top mərmiləri nəticəsində iki mərmi mənim evimə düşüb. Nəticədə evimin damı, çörpünün damı, divarlarım dağılıb, divarlarım hamısı çat-çat olub, məktəb əşyalarıma ziyan dəyib, unutulub. Əl evim dağılıb, dəfələrlə icra hakimiyyətinə şikayətə getmişəm, demişəm, onlar da mənə deyiblər ki, Ağdam rayonunda 35 tane böyle evdir. Sizin hamınızın sənədlərinizi yollamışıq Respublikaya. Təzdən sizə baxılış getiriləcək. Hələ də gözləyirəm, gene də gözləyirəm. Bax, fəsad yoxdur. Heç bir nəticəsi yoxdur. Hal-hazırda mərmi dəyməyən evlərində, bizim zonada olan evlərdə tikib yenidən noldan tikiblər. Ancaq mərmi dəyən evlər qalıb sıraqda. Tikən yoxdur, baxan yoxdur. Gələn komissiyalar mənim evimə dəyən ziyanını düzgün qiymətləndirməyiblər. Az yazılıb. Ona görə də mən bütün o prezidentimizin verdiyi yardımların heç birinə hamısında məhrum olmuşam. Cəmi 1000 manat mənə pulu verilib. Az zərər çəkmiş kimi 1000 manat mənə pulu verilib. O da mənim evimin heç bir filan bir hissəsini heç ödəmir. Xahiş edirəm. Bütün təşkilatlardan bu işlərə əməlli baxılsın. Prezidentimizdən xahiş edirəm. Təkrar komissiyası lazımsa yollasınlar bizə, bizim dərdimizə çarə tapılsın.